Bugün Gürcistanın prezidenti Gyorgy Margvelashvili ile görüşdük ve esas müzakirə mövzusu Erkan'ın Tiflis'de uğurlanması ile bağlıydı. O dedi ki, bütün prosesleri izleyir ve prezident administrasiyasının Erkan'ın uğurlanması ile bağlı mövqeyi var ve bildirdiler ki, bu mövqeyi daha da möhkəmləndirəcəklər ve hadiseleri izleyecekler ve bildirdi ki, eğer sonra da nəsə lazım olsa özündən prezident administrasiyasından birbaşa əlaqə saxlayır. Azərbaycanda və Gürcüstanda açılan cinayət işinin detalları ilə bağlı maraqlandı. Yəni, hər xırdalıqlarına qədər danışdı. Haradasa demək olar ki, bir saatdan çox çəkdi görüş. Və bildirdilər ki, bu məsələni diqqətdə saxlayacaqlar.